Salam əziz müəllimlər, dəyərli müdavimlər. Deməli, bu tipdə testlər görəndə çox mənə suallar gəlir və bu tipdə testləri atırsınız mənə ki, biz bunları tapa bilmirik, biz bunu necə öyrənək? Baxın, gəlin bu testin izahını sizə atım, ən asan sadə üsulunu. Deməli, biz bilirik ki, burada bizdən əslində detalın çertyojunu verib və onun xətlərini tapmağı tapşırıb. Biz bilirdik ki, bizim neçə cür xətlərimiz var idi? 5 cür xətlərimiz var idi. Deməli, detalın konturu bütöv əsas çıxarılan və ölçü göstərən bütöv naziyi idi. Simmetriya oxu ştrix nöqtəli və dəliyin görünməyən konturu isə ştrixli idi. Deməli, burada oxlarla işarələmişəm, sizə göstərmişəm. Bir də nəyi göstərir? A variantında, A variantı şəkillərinin üzərində baxırıq. Deməli, burada bir də ox işarəsi ilə göstərmişəm. Göstərib ki, detalın bütöv konturunu göstərib. Detalın konturu nə idi? Bütöv əsası idi. Yəni, yoğun xətlərlə istifadə olunub, hər tərəfli xətlərlə istifadə olunub. Detalın konturu bütöv əsasdır. 2 ilə 3-ə baxırıq. 2 ilə 3-də nə idi? 2 çıxarılan idi. 3-də ölçü göstərən idi. Deməli, bunlar hər ikisi bütöv nazik göstərilirdi. Bütöv nazik xətlərlə işarələnirdi. 2 ilə 3 nə oldu? Bütöv nazik. Yəni, çıxarılan və ölçü göstərən oldu. 4-cüyə baxırıq, 4-ə baxırıq. 4-də də deməli, qırıq xət verib, 2 dənə qırıq xət verib, baxın, əsas görünüşün ortasında 4-cüyə baxırıq. Burada 2 dənə qırıq xət var ortadan, həmin bu qırıq xət simmetriya oxudur. Bunu həm də ştrix nöqtəli deyirdik. Demişdim, simmetriya oxunu S-şı bu formada yadınızda saxlayın. Simmetriya oxu ştrix nöqtəli. Və sonra gəlir 5-ci nöqtəmiz C variantında bir şəklin üzərində. Burada isə qırıq-qırıq xətlərdən verib, 5-incisi isə nə idi? Dəliyin görünməyən konturu. Yəni, ştrixli. Ştrixli xəttimiz isə qırıq-qırıq xətlər ortadan, hər tərəfdən qırıq-qırıq xətlərlə əhatə olunub. Bu isə oldu nə? Dəliyin görünməyən konturu ştrixli. Gəlin, indi yoğunlaşdıraq. Deməli, 1 nə oldu? Bütöv əsas B variantında var. 2-də baxırıq, bütöv nazik, 3 bütöv nazik. Aha. 4-də baxırıq, ştrix nöqtəli. Aha. 5-ci isə ştrixlidir. Deməli, burada düzgün variant B variantı götürürük.